biz sözü çıxış üçün maraqlı subyektin nümayəndəsi, Mərkəz Seçki Komissiyasının sədri Məzahir müəllim Pənahova verir. Buyurun Məzahir müəllim. Konstitusiya Məhkəməsinin hörmətli sədri, hörmətli məhkəmə hakimləri, ölkə prezidenti tərəfindən növbədən kənar prezident seçkilərinin keçirilməsi ilə bağlı məlum sərəncam imzalandıqdan sonra seçkilərin hazırlanıb keçirilməsində məsul olan Ali Orban kimi Mərkəz Seçki Komissiyası öz işinə başlamışdır. 8 dekabr 2023-cü ildə Mərkəz Seçki Komissiyasının iclasında təqvim planı, prezident seçkilərinin keçirilməsi ilə bağlı təqvim planı hazırlanıb təsdiq edilmiş və sonra bütün addımlar bu təqvim planı normal olaraq həyata keçirilmişdir. Əsas fəaliyyət bir neçə istiqamətdə həyata keçirilir. Təbii ki, onlar içərisində ən əsas sənəd kimi seçki siyahılarıdır və biz qanunvericinin tələbinə uyğun olaraq seçki keçirilərkən hökmən seçki siyahılarını bir daha dəqiqləndirməli və vaxtında aşağı seçki komissiyalarına göndərməliyik ki, seçicilər öz adının siyahıda olmasın onlarla bağlı vaxtında məlumat əldə etsinlər. Əgər hansısa səbəbdən seçki siyahılarına daxil olmayıblarsa, onlar aşağı seçki komissiyasına, eyni zamanda mərkəz seçki komissiyasına müraciət edə bilərlər. Yeri gəlmişkən deyim ki, mərkəz seçki komissiyasının 15 sayılı qaynar xətti ümumiyyətlə həmişə açıq olub, açıqdır və seçkilər zamanında səs vermə keçirilib, səs vermə başa çatıb nəticələr Konstitusiya Məhkəməsi tərəfindən ilkin təsdiq olduğuna qədər həmişə demək, müraciət edənlərin üzərində üzünə açıqdır və indi də biz bu addımları ataraq hesab edirəm ki, böyük dəqiqliklə hazırlanmış seçki siyahısını vaxtında məntəqələrdən, dairə seçki komissiyalarına göndərib məntəqələrdən lazım lövhələrdən asılmasını təmin etdik ki, bu sənəd ciddi hansısa bir iradla qarşılanmadı. İndiyə qədər də elə bir ciddi Mərkəz Seçki Komissiyasına bir ad daxil olmayıbdır.